Zaman Eşriyatı 2. Sınıf Riyaziyyat Yarpaktes Kitabı Sayfa 134 Sual 1 Bu sualımız 2. yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. İllik dərs qiymətlərindən əla nəticələr əldə etdiyinə görə atası Arzunu 20 gün müddətinə istirahət düşərgəsinə göndərdi. Arzu 4 gündür ki düşərgədədir. Arzunun evə gəlməyinə neçə gün qalıb? Gəlin biz 20-dən 4-ü çıxaq, yəni 20 günlük göndərib və 4 gün qalıb. Geriyə 16 gün qalır. 16 günü həftə və gün ilə ifadə edəcək. 1 həftə 7 gündürsə 2 həftə 14 gündür. Yəni 2 həftə 2 gün daha arzu düşərgədə qala bilər. Doğru cavab 2 həftə 2 gün bəybəndir. Zaman Eşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 134 sual 2. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Nicat 20 manatının yarıdan çoxunu iki bacısı arasında yarı bölərsə, özündə neçə manat saxlamış olar? Yarıdan çoxu deyirsə, deməli 20-nin yarısı 10-dur, 10-dan çoxu iki bacısı arasında bölməlidir. İndi gəlin biz 20-dən kiçik cüt ədədi götürək, çünki iki bacısı arasında bölürsə, yəni iki həmin ədədi biz 2-yə bölməliyik. Gəlin cüt ədədi götürək. Əgər biz 20-dən kiçik 18 ədədini götürsək, məsələn, 18-i 2-yə bölsək, hərəyə 9 manat pul düşəcək. Amma belə bir məlumat da var ki, məsələn, 18-i, məsələn, Nicatın 20 manatı varsa, Nicatdan 18 manatı biz bölürüksə, Nicatın özündə 2 manat pul qalır. Amma bəndlərdə belə bir məlumat yoxdur. Deməli, biz bir-bir ədədləri yazaraq doğruluğu yoxlamalıyıq. Görək, hansı bənd doğrudur. Məsələn, 16 manatı 2 uşaq arasında bölsə, bu zaman hər uşağa 8 manat pul düşəcək, Nicatın özündə 4 manat qalacaq, amma bəndlərdə bu da yoxdur. Sonra 14 manatı 2 uşaq arasında bölsə, hər uşağa 7 manat düşəcək, Nicatın özündə 6 manat qalacaq, amma belə bir bənddə yoxdur. Və nəhayət 12 manatı 2 uşaq arasında bölsə, hər uşağa 6 manat düşəcək, Nicatın özündə 8 manat qalacaq, belə bir bənd var. Və digər bəndlər artıq doğru ola bilməz, ona görə ki, yarıdan çoxunu deyirsə, 20-nin yarısı qeyd etdiyimiz kimi 10-dur. B bəndində 10 cavabı verilib, bu doğru ola bilməz, çünki 20-nin yarısıdır. 12 manat isə 20-nin yarısından çoxdur. Yəni, Nicat 20 manatın yarısından çoxunu 2 uşaq arasında bölsə, özündə 12 manat qala bilməz. Deməli, doğru cavab C bəndi. Tamlan Eşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 134 sual 3 Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Uyğunluğu müəyyən edin. 5 ilə 4-ün hasili üstə gəl, 6 ilə 3-ün qisməti. 5 ilə 4-ün hasili 5 vur 4, 20 edəcək. 20 üstə gəl, 6 ilə 3-ün qisməti 6 bölü 3, 2 edəcək. 20 üstə gəl, 2 bərabərdir 22-yə. Deməli, birinci verilən ifadənin cavabı 22-dir. 1-ə A uyğun gəlir, çünki A-da da 22 verilib. İndi ikinci ifadəmizə baxaq. 3 ilə 4-ün hasili, yəni 3 vur 4, 12. Üstə gəl 8 ilə 5-ün hasili, 8 vur 5 bərabərdir 40 edir. Bərabərdir 52-yə. Deməli, 2-yə B uyğun gəlir. Çünki B-də 52 var. İndi 3-cü ifadəni yoxlayıq. 42 ilə 7-nin qisməti 42 bölü 7, 6 edəcək. Üstə gəl 2 ilə 10-un hasili 2 vur 10, 20 edəcək. 6 üstə gəl 20 bərabərdir 26-ya. Deməli, 3-cü ifadəmizə də C, 26 uyğun gəlir. 1A, 2B, 3C şəklində olmalıdır. B bəndində bu uyğunluğun gözlənildiyini görürük. 1A, 2B, 3C şəklindədir. Digər bəndlərdə isə uyğunluq pozulub. Doğru cavab A bəndi. Zaman Eşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 134 sual 4. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Uşaq 98 metr yolun əvvəlcə 32 metrini, sonra isə 42 metrini getdi. Gedilməmiş nə qədər yol qaldı? Məsələnin dəqiq cavabı ilə təxmini cavabının fərqi neçədir? Gəlin biz əvvəlcə məsələmizi həll edək. Deməli, 98 kilometrdən əvvəlcə 32 kilometrini gedib, sonra 42 kilometrini gedib. Bərabərdir. Belə bir məsələ quraq. 98 çıx 32 bərabərdir. 8 çıx 2, 6. 9 çıx 3, 6. 66 çıx 42,
bərabərdir. 6 çıx 2, 4. 6 çıx 4, 2, 24. Deməli, gedilməmiş 24 metr yolu qalıb. Bu dəqiq cavabdır, qeyd edək. Təxmini cavab isə 20 olacaqdır. Deməli, 24-dən 20-ni çıxsaq, 4 çıx 0, 4, 2 çıx 2, 0. Cavab 4 edəcək. İndi belə bir sual meydana çıxa bilər ki, dəqiq cavabı məsələni həll edərək əldə etdik. Bəs təxmini cavabı necə müəyyən etdik? Yəni, ədədi ən yaxın onluğa tamamlamaqla onun təxmini cavabını əldə etmək olar. Biz 24-də ən yaxın onluğa tamamlasaq 20 edər. Dəqiq cavab təxmini cavabdan böyük olduğuna görə dəqiq cavabdan təxmini cavabı çıxdıq və nəticədə 4 əldə etdik. Doğru cavab A bəndi. Damla neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 134 sual 5. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Ədədlərdən hansına qırmızı hissəyi yazmaq olar? Deməli, sol tərəfdə 20-dən böyük cüt ədədlər yazılıb. Digər tərəfdə 3-ə bölünən 30-a qədər ədədlər. Gəlin bəndlərə baxaq. Bəndlərdəki ədədi bir-bir yazmaqla tələbə ödəyib ödəmədiyinə nəzər salaq. Məsələn, A bəndində 22 verilib. 22 20-dən böyük cüt ədəddir. Bu tələbə ödəyir. 3-ə bölünən 30-a qədər ədədlər. Bu tələbə ödəmir. Çünki 22 3-ə bölünmür. 30-a qədər olan ədəddir, amma 3-ə bölünmür. Deməli, A bəndi doğru deyil. Yəni, bu hissədə, qırmızı rəngli hissədə hər iki hissə üçün ortaq olan bir ədəd olmalıdır. Çünki onların kəsişdiyi hissədir. B bəndinə baxaq. 24. 24 20-dən böyük cüt ədəddir və 30-a qədər olan 3-ə bölünən bir ədəddir. 24-ü 3-ə bölsək, 8 əldə edərik. Deməli, B bəndindəki ədəd tələbə ödəyir. Çünki hər iki şərti ödəyir. C bəndi 26. 26 20-dən böyük cüt ədəddir, amma 3-ə bölünmür. Bu da doğru deyil. Doğru cavab B bəndi. Zaman əşyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 134 sual 6. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Gəlin sualımıza nəzər salaq. Hər bir gəlincin qiyməti 5 manat, hər bir maşının qiyməti 8 manat, hər bir topun qiyməti isə maşınların sayına bərabərdir. Satılan oyuncaqların ümumi qiyməti neçə manatdır? Əgər hər bir gəlincin qiyməti 5 manatdırsa, gəlin üzərində qeyd edək. İndi gəlin, gəlinciklərin sayına əsasən satılan gəlinciklərin ümumi məbləğini müəyyən edək. 500 + 5 10, 13 + 5 15, 15 + 5 20, 23 + 5 25 manat. Sonra maşının qiyməti 8 manatdırsa yenə qeyd edək. Gəlin yenə də ümumi məbləği müəyyən edək. 800 + 8 16, 16 + 8 24, 24 + 8 32 manat. Və qeyd olunur ki, hər bir topun qiyməti maşınların sayına bərabərdir. Maşınların sayı 1, 2, 3, 4-dür. Deməli, hər bir top 4 manatdır. Gəlin üzərində yenə qeyd edək. Ümumi məbləği tapaq. 400 + 4 8, 800 + 4 12, 12 + 4 16, 16 + 4 20, 23 + 4 24 manat. İndi gəlin satılan oyuncaqların ümumi sayını məbləğini müəyyən edək. 25 + 32 + 24 bərabər 25 + 32 bərabərdir 57-yə, 57 + 24 bərabər 700 + 4 11, 1 yazırıq, 1 yadda, 500 + 2 7, 1 də yadda 8. Deməli, ümumi satılan oyuncaqların məbləği 81 manatdır. Doğru cavab B bəndi. Damla neşriyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 135 sual 7. Əlimdəki konfetləri 4 uşağa bərabər sayda payladıqdan sonra özümə ikisi qaldı. Hər uşağa 4 konfet payladımsa, məndə neçə konfet var idi? Deməli, 4 uşağın hər birinə 4 konfet paylayıbsa, 400 + 4, 300 + 4, 300 + 4 cəmin əvəzi tapmalıyıq. 400 + 4, 8, 800 + 4, 12, 12, 300 + 4, 16. Daha sonra özümdə ikisi qaldı deyirsə, 16-nın üzərinə özümdə qalanı, yəni 2-ni gəlirəm, 18-dir. Deməli, məndə əvvəlcə 18 konfet var idi. 4 uşağın hər birinə bərabər sayda 4 konfet payladım. Özümdə də ikisi qaldı. Məndə olan konfetlərin sayı 18 idi.
Görürük ki, maddelerlə ifadə olunmuş ədədlər bəndlərdə verilib. Gəlin, biz bu ədədləri müəyyən edək. A bəndində bir onluq, 1, 2, 3, 4, 5, 6 təkrik var. Ədəd 16'dır. B bəndində 2 onluq, 1, 2, 3, 4, 5, 6 təkrik var. Ədəd 26'dır. C bəndində 1 onluq, 1, 2, 3, 4, 5, 6, 7, 8 təkrik var. Deməli, doğru cavab C bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq tezi kitabı, səhifə 135, sual 8. Bu sualımız 2-ci yarım düzüb ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Sualın yerində modellə göstərilmiş ədədlərdən hansı yazıla bilməz? 5, 0, 8 bərabərdir 40'a. 40 böyükdür. Hansı ədəddən biz onu tapmalıyıq. Gəlin, biz modellə verilən ədədləri bir-bir x, yəni sualın yerinə qoyaq. Burada 5 verilib. 7 vur 5, 35-dir. 40 35-dən böyükdür. Deməli, A bəndindəki modellə verilmiş ədəd sualın yerinə qoyula bilər. Çünki müqayisə doğru olacaq. B bəndi 6, 7 vur 6, 42-dir. 40 42-dən böyük deyil. Deməli, B bəndindəki modellə verilmiş ədəd sualın yerinə qoyulsa, bu müqayisə doğru olmaz. Yəni, qoyula bilməz. Bizdən də bu soruşulduğuna görə B bəndi doğrudur. C bəndində 4 verilib. 7-ni 4-ə vursaq 28 edər. 40 28-dən böyükdür. Yəni, C bəndindəki modellə verilmiş ədədi də sualın yerinə qoysaq, müqayisə doğru olar. Səhv ədəd, yəni sualın yerinə qoyula bilməyəcək ədəd B bəndindədir. Doğru cavab B bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq tez kitabı, səhifə 135, sual 9. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Oxun ən yaxın onluğa tamamladıqda azalan ədəd üzərinə düşməsi ehtimalı nöqtələr. Gəlin, biz verilən ədədlərə ən yaxın onluğa tamamlayaq. Görək, hansılar azalan, hansılar artan istiqamətdə olacaq. 68-ə ən yaxın onluğa tamamlasaq 70, 75-i tamamlasaq 80, 48-i tamamlasaq 50, 39-u tamamlasaq 40, 87-ni tamamlasaq 90, 36-ını tamamlasaq 40 olar. Gördüyünüz kimi bütün ədədlər ən yaxın onluğa tamamlandıqda artdı. Bu deməkdir ki, ox azalan heç bir ədəd üzərinə düşə bilməz. Çünki belə bir ədəd yoxdur ki, o ədədi ən yaxın onluğa tamamladıqda azalsın. Deməli, doğru cavab A bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq tez kitabı, səhifə 135, sual 10. Bu sualımız açıq tipli tapşırıqdır. İkinci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Şəkildə Aynurun yaşı göstərilib. Hər uşaq özündən sonraki uşaqdan 4 yaş böyükdürsə, uşaqların yaşlarının cəmini müəyyən edin. Deməli, Zaur Aynurdan 4 yaş kiçik olacaq. Zaurun 9 yaşı var. Əli Aynurdan 4 yaş böyük olacaq. Deməli, Əlinin 17 yaşı var. Gülər isə Əlidən 4 yaş böyük olacaq. Gülərin 21 yaşı var. Gəlin, indi bu yaşların cəmini müəyyən edək. Bərabərdir. 9 üstəgəl 13 bərabərdir. 13 üstəgəl 7, 20 üstəgəl 22. 22 üstəgəl 17 üstəgəl 21 bərabərdir. 22 üstəgəl 17, deməli 39. 39 üstəgəl 21 bərabərdir. 9 üstəgəl 1, 10. 0 yazırıq 1 yadda. 3 üstəgəl 2, 5. 1 də yadda 6. Deməli, uşaqların yaşları cəmi 60'dır. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq tez kitabı, səhifə 135, sual 11. Bu sualımız açıq tipli tapşırıqdır. 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. 2 həftədəki günlərin sayı ilə 2 gündəki saatin cəmi neçə edir? 1 həftədə 7 gün varsa, 2 həftədə 14 gün var. 2 gündəki saat sayısı 1 gündə 24 saat varsa, 2 gündə 48 saat var. Deməli, 14-ün üzərinə 48 gəlməliyik. 4 üstə gəl 8, 12, 2 yazırıq 1 yadda, 1 üstə gəl 4, 5, 1 də yadda 6. Deməli, cavabımız 62. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq tez kitabı, səhifə 135, sual 12. Bu sualımız 2-ci yarımil üzrə ümumiləşdirici tapşırıqlar mövzusuna aiddir. Açıq tipli tapşırıqdır. Müqayisə işarələrini qeyd edin. 5 metr 55 santimetr. 1 metr 100 santimetrdirsə, o zaman 5 metrdə 500 santimetr olacaqdır. Deməli, 500 santimetr 55 santimetrdən böyükdür. Müqayisə işarəsi belə qoyulmalıdır. 12 santimetr 2 desimetr. 1 desimetr 10 santimetrdirsə, 2 desimetr 20 santimetrdir. 12 santimetr kiçikdir 20 santimetrdən.
40 santimetr, digər tərəfi 4 desimetr. 4 desimetr 40 santimetr edəcək. Deməli 40 santimetr bərabərdir 40 santimetrə. 6 metr və 60 santimetr. 1 metr deməli 100 santimetrdir. Deməli 600 santimetr böyükdür 60 santimetrdən. Müqayisələrimiz bu istiqamətdə olacaq. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.